Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Əslində maaş elə də artırılmayıb. Deputatlar istirahətə gedəndə onlara əmək haqlarının 2 misli qədər müalicə pulu verirdilər. Bu artıq dayandırıldı. Bayramları keçirmək üçün ildə 4 dəfə mükafat verərdilər. Təxminən 600 manat idi. O da kəsilib. Onları bir yerə toplayanda artırılan maaş edirdi. Bunu deputat Agil Abbas İTV-də çıxışı zamanı deyib. O bildirib ki, deputat həmin pulu yenə alır. Burada böyük bir maaş artımı olmayıb. Əvvəlki maaşımız 1750 manat idi, indi isə 2450 manat oldu. Deputat aldığı maaş qədər əlavə pul alır. Deputatların problemi çoxdur. Bu pulla ölçüləcək problem deyil. Elə anlar olur kömək istəyirlər, edə bilmirsən, hətta ağlayırsan ki, niyə bu şəxsə kömək edə bilmədim. Elə olur ki, haqsız tələb edən də olur. Deputat qapısına gələn adamı ümidsiz geri qaytarmır. Məqsədli şəkildə deputatları söyməyə yönləndirirlər.